Tam mülkiyyət çıxarışlı, torpağın və evin çıxarışı olan 3 otaqdan ibarət həyət evi təqdim edirəm sizlərə. Evimiz yerləşir Xırdalan şəhərində, hündür, quru bir ərazidə. Yerləşmə yeri çox əla bir ərazidir. Yəni Xırdalanın bu ərazisində evlər çox təsadüf hallarda satışa çıxır. Qiymət əla bir qiymətdir. Yerdən kürsülüdür, kombisi var, radiatorları var, mətbəx mebeli var. Yəni hazır gir yaşa həyət evidir. Uzun illər əvvəl bundan tikilmiş evdir. Yəni yenidən restavrasiya olunub satışa çıxır. Dəhlizimizdir, daxil olduq dəhlizə. Solda mətbəximizdir, mətbəx mebeli də quraşdırılıb, birbaşa həyətinə baxır pəncərəsi. Yerləşmə yeri bir daha qeyd edirəm. Xırdalan şəhəri 7 saylı məktəbə yaxın ərazidə. Yəni təxminən 400-500 metrlik ərazidə yerləşir. Yataq otağıdır, pəncərəsinin qarşısı açıqdır. Sanuzel qovşağıdır, bütün aksesuarlarla təchiz olunub. Hazır köç yaşa evdir. Kupçalıdır, torpağın da evin də kupçası var. Bir otağımız da burada yerləşir, belə bu şəkildə. Otaq ölçüləri də normal ölçüdədir, dəyərli izləyicilərim. Burada isə digər otağımız yerləşir. Bu isə qonaq otağımızdır. Yəni ən böyük otağımız bu olduğu üçün biz bunu qonaq otağı adlandırırıq. Tam mülkiyyət Kupça, Xırdalan şəhəri 7 saylı məktəbə yaxın ərazidə. Hündür, quru bir ərazi, əla bir qiymət. Qiymət açıqlama bölməsində qeyd olunub. Buyurub baxa bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.